Bakı Nazirlər İnformasiya Portalında Bakıda yük maşını sürücülərinin etirazına son söz adlı məqalə dərc olunub. Məqalədə deyilir: "Ötən gün səhər saatlarında evlərindən çıxıb işə, dərsə və digər yerlərə tələsən on minlərlə Bakı sakini şəhərin əsas prospektində hərəkətin iflic olduğunu görəndə, yəqin ki, bunu əvvəlcə cansızsa yol qəzasının nəticəsi kimi yozmağa başlamışdı. Amma çox keçmədən aydın oldu ki, onların saatlarla iş yerlərinə, universitetlərə, məktəblərə vəsair gecikməsinin səbəbi bir neçə tır sürücüsünün qeyd bir ordinar məsuliyyətsiz etiraz aksiyasıdır. Onlar nəhəng yük maşınlarını şəhərin mərkəzi prospektində dırnağarası park edərək üzərinə nəhəng şuar yapışdırmışdılar və yük daşma icazələrinə görə Dövlət Avtomobil Nəqliyyat Xidmətinin hansısa məmurları ilə neçə vaxtı davam edən çəkişmələrinə ictimaiyyətin diqqətini bucurl gəlbətmək istəyirdilər. Nəticədə şəhərdə hərəkət saatlarla iflic olmuşdu və on minlər də sakin bundan zərər çəkmişdi, yollarda qalmışdı. Əlbəttə, istənilən ölkədə olduğu kimi Azərbaycanda da hansısa etiraz aksiyaları qeyri-adi sə deyil. Şəhər az qələ hər gün bu və ya digər dövlət strukturunun qarşısına toplaşıb öz şikayətlərini dilə gətirən, hansısa məmurdan şikayətlənən və ya öz problemlərinə diqqət çəlbətmək istəyən insanların qruplar altında və ya xud tək halda aksiyalarına şahid olur. Bu baxımdan həmin tır sürücülərinin yükdaşma icazələrini verən dövlət strukturunun vəzifəli şəxslərindən narazılığını etiraz aksiyası formasında biruzə verməsi də təəccüblü olmazdı. Amma bu aksiyanı şəhərin əsas prospektində və ona bitişən yollarda nə liyatın hərəkətini iflic etməklə həyata keçirmək şübhəsiz ki qanunsuz əməldir. Saatlar sonra yolda hərəkəti qaydaya salmaq mümkün oldu və tır sürücülərinin probleminə aidiyyəti dövlət strukturları nəzarətə götürdülər. Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyi, o cümlədən həmin Dövlət Avtomobil Nəqliyyatı Xidməti rəsmə açıqlamalar yayıb, məsələnin mahiyyətini izah etməyə çalışdılar. Bildirildi ki, məsələ nəzarətə götürülüb və səbəblər araşdırılır. Ardınca yolu bağlayan sürücülərinin əməlinə hüquqi qiymət verilməsi üçün hüquq mühafizə orqanları hərəkətə keçdilər. Amma həmişə olduğu kimi, bu dəfədə radikal müxalifət özlərini hüquq müdafiəçisi kimi qələmə verən eş şəxslər bu haldan yararlanmağa cəhd göstərdilər. Çoxdandır da səsləri eşidilməyən axacapeçilər, Əli Kərimli, onun ətrafı və digər fürsətçilər məsələni şişirtmək, onu siyasiləşdirmək üçün dəridən qabıqdan çıxmağa başladılar. Sosial şəbəkələrdə mövzu ətrafında süyni gündəm yaradıldı. Gah guya polisin hüquq müdafiəçilərinə qarşı zorakılığı, gah hansısa guya qara maskalıların evə basqın etməsi iddiaları qabardıldı. Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyinin beynəlxalq yük daşmalara icazə sənədini verən hansısa strukturunun məmuru Tır sürücüləri arasında yaranmış narazılığı dərhal siyasiləşdirmək, ondan siyasi məqsədlər üçün istifadə etmək cəhdləri başladı. Yolu bağlayan tır sürücüləri bu aksiyadan əziyyət çəkən şəhər sakinlərindən üzr istədi. Görünür Amerika Birləşmiş Ştatlarının NDI təşkilatının Azərbaycanda dırnaqarası inqilab işi üçün ayırdığı vəsaitin bir hissəsi Gürcüstanda nəqləşdirildikdən sonra onlara çatdırılıb və pulun xeyli hissəsi həmin gecə də marşı ilə artıq mənimsənilib. Sponsorlara dırnaqarası inqilab fəallarının işlədiyini, pulların boşa getmədiyini sərmayə hesablanmış şou üçün bundan əlverişli fürsət. Belə hallar əvvəllər də dəfələrlə baş verib. Qərb fondlarından demokratiya və insan hüquqları adı altında qrantlar alan dırnaqrası fəallar hansısa xırda narazılığı qlobal problem, ölkəni bürünmüş etiraz dalğası adı altında təqdim etməklə guya sadə insanların, xalqın yanında olduqlarını göstərməyə çalışıblar. Amma məsələni araşdıranda məlum olur ki, əslində qərb fondlarının ayırdığı pulların yuyulması prosesi gedir. Sadə insanların üzləşdikləri hansısa məmurun süründürməkçiliyi və ya özbaşınalığından qaynaqlanan problemini siyasətləşdirməyə çalışan bucur qrant yeyənlərdənsə nəinki ölkə və xalq, eləcə də problemini həll etmək istəyən sadə vətəndaş. O cümlədən həmin tır sürücülərinin özləri belə yaxşı heç nə gözləyə bilməz.